İmamların ən əsas amallarından və arzularından, onların arzusu budur ki, bütün möminlərin qəlbi bir olsun, bir qibləyə baxsın. İmam Sadiq əleyhissalam görün nə gözəl bir hədis buyurur. Buyurur, mütəal Allahın sevdiyi sədəqə, insanların araları dəydiyi zaman onları barışdırmaqdır. Bir-birlərindən uzaqlaşdırdıqları zaman onları bir-birinə yaxınlaşdırmaqdır. Allahın ən çox sevdiyi sədəqə budur. Başqa bir dönü hədisdə İmam Sadiq əleyhissalam buyurur ki, لَاَنْ اُسْلِحَ بَيْنَسْنَيْنِ İki nəfərin arasını düzəltmək, اَحَبُّ اِلَيَّ مِنْ اَنْ تَسَدَّقَ بِدِينَارَيْنِ İki dinar qızını Allah yolunda sədəqə verməkdən daha sevimlidir mənim üçün. İki müminin arasını düzəltmək. Yəni, bu ondan daha qiymətlidir. Bu hədislər, gözəl insanlar, bunlar sözcülü eləyir ki, insanların qəlbini birləşdirmək ən mühüm işlərdəndir. İndi ay möminlər, ay gözəl insanlar, biz bunu düşünəndə bəzən elə bir kənd səviyyəsində düşünürük. İnşallah qulaq asırsınız. Bir kənd səviyyəsində düşünürük, hə? Öz kəndimiz, qəsəbəmiz, biraz böyüsə şəhərimiz. Amma indi bunu böyüt, kütlələrə sal, ölkələrə sal, dövlətlərə sal. Gör, bu nə qədər çətin işdir insanların hamısını birləşdirmək. İnsanların hamısının qəlbi bir olsun, hamısı bir qəlb olsunlar. Can deyib, can eşidən səviyyəyə çatır bütün xalqlar, bütün millətlər. Bu nə qədər çətindir. Qeyri-mümkün görsənir, yoxsa yox. Yəni, mən əgər bir kənddə yox, bir məhəllədə, onu da qoy, bir evdə insanların qəlbini bir yerə yığa bilmirəsə, gör, bunu xalqlar arasında, kütlələr arasında, millətlər və dövlətlər arasında yerinə yetirmək nə qədər qeyri-mümkün və çədindən çədin bir məsələdir. Kim bu parça-parça, dəstə-dəstə olmuş insanların qəlbin bir araya gətirə bilər? Hə? Bu acınacaqlı, gərgin vəziyyətdən çıxış üçün yalnız bir dənə ümid yeri var. İslam Peyğəmbəri buyurub, İmam Zaman Ağanın barəsində, və bihi yuənlifullah qulubəl ibad. Allah onun əli ilə bütün bəndələrini, qəlblərini bir yerə yığacaq. İmam Zaman Ağanın əli ilə. Onun vasitəsi ilə, onun əli ilə bütün ürəkləri yığacaq hamısını bir yerə vəhdət eləyəcək, hamısının qəlbi bir qibləyə baxacaq, hamısı eyni şey düşünəcək, hamısı biri digərinə yüksək səviyyədə mehr-ü məhəbbət edəcəklər və bir bayrağın altında nə bir santimetr o yana nə bir yana birləşəcəklər, mərkəzdə qalacaqlar.